Çıxışlar hiss olunurdu ki, hökumət ciddi bir PR kampaniya ilə, xüsusilə xaric beynəlxalq ictimaiyyət üçün belə təqdimatlar verirdi ki, nəhayət, baxın, bu 15 ildə aldadırlar ictimaiyyət, 16-cı ildə İlham Əliyev əslində elə 2003-cü ildə hakimiyyətə islahat şüarı ilə gəlib, indiki gənclər xatırlamaz. Məşhur ifadə ilə desək, amma 2003-cü ildə elə İlham Əliyev güya islahatçı kimi təqdim olunurdu adamlara. Deyirdilər, bir-iki il gözləyin, ciddi islahat planları var, ingilis dillidir, cavandır. Deməli, o zaman çox populyar idi belə aldatma fikirlər. İslahat olacaq. Yaxşı, islahat olmadı, bəhanə tapdılar ki, Heydər Əliyevin komandası mani olur, qoca qurtlar var, ona imkan vermirlər. Həmin o komandan önəmli adamlar həbsə atıldı, İlham Əliyev özünün komandasını qurdu, öz komandası oldu. Deməli, əgər Heydər Əliyevin komandası heç olmasa 90-cı illərin negativ də olsa siyasi təcrübəsinə malikdirlərsə, onlar düzdür, yeni Azərbaycan qurmaq iqtidarında deyirlər, amma hər halda siyasətin içində idilər. Yeni gələn adamlar oldu oliqarxlar. Ümumiyyətlə, siyasətdən kənar, ancaq pul haqqında təsəvvür olan adamlar bu adamlarla əhatə elədi özünü və yenə də islahat söhbəti bitdi. Və belə-belə-belə-belə cəmaatı aldada, illər keçdi, ikinci srok da başa, müddət də başa çatdı, üçüncü müddət də başa çatdı. Hiss elədilər ki, cəmiyyətdə böyük gərginlik var, bu islahat ümidlərini bağladılar, deməli, Mehriban Əliyevaya. Və onun üçün birinci vitse-prezident postu təsdiq elədilər, təyinat oldu, iki ildə artıq bu işlə güya məşğuldu, vəzifəyə təyin oldu, amma yenə də bir islahat yoxdur ortalığında. Mehriban Əliyeva nə ilə məşğul idisə, birinci vitse-prezident olmamışdan qabaq, yenə də həmin işlərlə məşğuldu. Yəni, əvvəl həmin işləri görürdü bir qayda olaraq Heydər Əliyev fondunun rəhbəri kimi, indi də birinci vitse-prezident olaraq yenə də həmin işləri görür. Yəni, bu da özünü doğrultmadı. Dünyada da bir təntimə var, axı nə qədər adamı aldatmaq olar. Eyni zamanda Azərbaycan cəmiyyətinin hiddətini gördülər 19 yanvarda və ona görə bunların indi bu beyin mərkəzi, mən dedim burada xaricilərin də iştirakı var, pullu, muzlu xaricilərin də iştirakı var, inandırdı bunları ki, xalqın qəzəbini sakitləşdirməkdən ötürü və beynəlxalq aləmdən vaxt almaqdan ötürü mütləq bir kampaniya ehtiyac var və Səməd Seyidovun rəhbərliyi ilə Vaşinqtona gedən nümayəndə heyəti də bu ümumi konsepsiyanın tərkib hissəsidir. Yəni, buna ayrıca bir element kimi baxmaq lazım deyil. Bax, burada necə ki, müəyyən bir dırnaqarası konstruktiv adamları cəlb eləyiblər bu islahatların PR kampaniyasına. Eləcə də Səməd Seyidovun xaricə səfəri. Bilirəm ki, Avropada bir sıra ölkələrdə bu işi Azərbaycan lobbisilərə aparırlar. Avropa Birliyi vasitəsilə xəttin içində bu təbliğatı aparırlar ki, Azərbaycan islahatlara başlayır. Məqsəd nədir? Bizim bir sıra sosial şəbəkə fəalları, dostlar, həmkarlar belə şərhlər verdilər ki, məyər islahatlara başlamaq üçün gedib Vaşinqtondan icazə almaq lazımdır. Xeyr, icazə söhbəti deyil. Amerika Birləşmiş Ştatları çoxdan da Azərbaycandan elə islahat tələb edir. Təkcə Dövlət Departamentinin insan haqları ilə bağlı sonuncu hesabatına göz gəzdirmək, Amerikanın nə qədər bir mənalı şəkildə sərt tənqid elədiyini bu hakimiyyəti görsədir. Bəs nədir gedib orada Vaşinqtonda bu bəyanatları vermək ki, Azərbaycan islahatlara başlayır? Bilirsiniz, yenidən Amerikanı, Avropa Birliyini, dünya ictimaiyyətini aldadıb ailə hakimiyyəti üçün vaxt tutmaq. Onlara ümid vermək ki, bu dəfə artıq islahat eləyəcəyik doğrudan da, bizə qarşı təzyiqlər olmasın. Siz fikir verin, bu günlərdə həmin Səməd Seyidovun belə bir açıqlaması getirir ki, Azərbaycan hakimiyyətinə qarşı çox güclü beynəlxalq təzyiqlər var. Yəqin ki, bizim tamaşaçılarımızın xeyli hissəsinin xəbəri var. Həmin o güclü beynəlxalq təzyiqləri zərərsizləşdirmək üçün İslahatın imitasiyasından söhbət gedir. Yəni, xarici siyasətdən gedirsə söhbət, həmin o beynəlxalq təzyiqlərin zərərsizləşdirilməsi üçün bu addım atılır. Daxili siyasətdə isə sadə insanların başını aldatmağa ümid edirlər. Görürlər ki, günü-gündən çoxlu sayda sadə vətəndaşımız narazılığını açıq ifadə edir. Günü-gündən daha çox sayda insanımız siyasətə qoşulur, haqqını tələb edir, meydanlara çıxmağa hazırlaşır, özü mitinglərin təşkilatçısına çevrilir. Ona görə də deməli, bu ikili məqsədlə bu PR kampaniyanı aparırlar. Amma sizin də qeyd elədiyiniz kimi, təkcə Bayram Məmmədova qarşı olan münasibət, vaxtı ilə şəhid analarını meydanlarda sürüyərkən kameralara yaxalanmış bir adama
və bu gündə siyasi mübarizəni söyüş müstəvisində keçirməyə təşəbbüs göstərən o təşəbbüskarlardan bir neçə nəfərdən biri ilə dövlət başçısının yanaşı görsənməsi bu işin bir 70-80%-ini həll eləyir. Mən bilirəm ki, siz mitinglərlə bağlı söhbəti biraz sonraya saxlamısınız. O barədə ətraflı danışarıq, amma burada yeri gəlib bir cümlə ilə demək istəyirəm ki, əgər İlham Əliyev bizim nəzərdə tutduğumuz mitingə razılıq verməmək qərarında versə, hesab eləsin ki, onun o PR kampaniyası 100% düşdüyü zibil qabına. Artıq onun heç bir effekti yoxdur. Bayram Məmmədova qarşı işgəncə belə bir negativ personajla xüsusi yaxınlığın reklam edilməsi və üstəlik də hətta qapalı bir stadionda belə müxalifətin toplanmasına, hansına ki, bu dırnaqarası islahatdan çox-çox qabaq həmişə Azərbaycan müxalifətinin bu imkanı olub, dünyanın elə o əyri vaxtında. Bəs indi düzəlibsə dünya, necə durub islahatdan danışmaq olar ki, sən qapalı bir meydanda da müxalifətin, internetin kəsildiyi bir yerdə də, bir qapıdan adamların buraxıldığı, qapının ağzında böyük polis səddinin olduğu bir yerdə də müxalifətin toplanmasından qorxursan və sonra da islahatdan danışırsan, əlbəttə, bunu da eləsə, bunu hələ bilmirik eləyəcək, eləməyəcək. Sadəcə istəyirəm bilsin ki, bunu da eləsə, o zaman bu islahatla bağlı kampaniyasının bir qara qəpiklik əhəmiyyəti qalmayacaq.